Ben bir bakayım sana. Ha? Yok, yok öyle. Benim hoşuma gelmez. Niye? Dön görüm. Yok. Nece de geliyorsun be? Nece de bu? Dediğin görüm. Ne? Ha? Ama yok. Bu da hoşuma geldi. Yok. Ben bilirim azı. Bir de ye. Bakın öyle. Yeter mi? Bir bakın. Ha? Gelin bakın. Hoşuna geldin. He bak. Tez yine gelin. Tez. Başka mesele, benim güzel Leyla'm, Leyla! Ne bakıyorsun hanım? Yoksa cavanlığın ya da düşür ha? Sevinirim hayvalar, sevinirim, sevinirim. Allah sizi hemşe bile mehriban eylesin. Maşallah olsun, maşallah, maşallah. Geldi mal da giyir yaraşır, şal da. Ama oğu, göyçek kendi bile bezemez. Azar mı çekerse? Korkma ana, göz değmez. Göz değmez mi demirem, bendin hanım. Ana düzdür, serden beni ele giyindirirsen gene bir güzellik yarışına varırsın. Öyle bir ki var, deniz kırağında senden güzelin görsem üstüne toz torpa atacağım bakıllığından. Güzel yıla. Atın üstüne seni. Pinceğimi götür. Gel, biz gidelim. Buyur. Gel. Sukam da götür. Getiş. Çok sağ ol. Maşallah. Getiş. Sağ ol ana. Sağ ol, yaşlı ol, sağ ol. Thank you.
ora. Yaxşı otura. Yaxşısın meşədə çaqqal çıqqala qismət olur. Daha Tanrı'nın da o kadar başarılı işleri var ki. Sorumluluk aydın. Niye? Ne baktın ha? Sorumluluk yok, sen kefledir, gel kayda. Ne gözü bağırdın sen ha? Duyuyorum. Duyuyorum. Yoksa bize konaklık vermez. Zehrimarı içebilmişsiniz, içmeyin de. Kefimizin dargası sana. Diyelim ki içip cemaat içine çıkmazlar, yekke kişisiz, ayıbdır, gelin yatın. Yani, bizim bu işi ağırdan tanıdık. Sen bilmiyorsan ki bunun yiyesi var, bir gün yanından çıkar. Gündəliyim. O ne deyilir? Göhnə yazılarımı istəyirəm Toğrul, öz gözlərinlə hamısını oxuyub bilsin. Qaqışma baba, de görüm nə olur? Nə hadisə baş verir? Toğrul anı bəs. Anacan, bilmirəm. Hanı Toğrul? Bilmirəm necə başa salın. Bu hadisə çoxdan, lav çoxdan baş verib, hələ mən məktəbdə oxuduğum zaman. İndi isə... Darıxma baba, darıxma. De görüm nə olub o zaman? Axı, mən gəlinimlə bağlı bütün sirləri bilməliyəm. Danış, bala, danış. Mən səni səbirlə, təmkinlə dinlərəm. Danış, qızım, danış. Özü də məni sevənlər kimi, atəşin bir məhəbbət. Anamın dediyinə görə, uşaq vaxtı o qədər də gözəl olmamışam. Elə ki, qızlar bulağından su içmişəm, gözəllərin gözəl olmuşam. Bunlar anamın sözləridir. Özüm özüm haqqında heç nə deyə bilmərəm. Rəfiqələrim də mənə deyərdi ki, Leyla, səninlə şəkil çəkdirəndə, biz də gözəl çıxırıq. Biz bir-birimizə xatirə olaraq şəkillərimizi bağışlayırdıq. Bir də ki, hamıdan gizlincə gündəlik yazırdıq. Onun birinci səhifəsinə qonşuluğumuzda yaşayan Hilalın adı düşdü.
Hilal. Qəribə idi. Rəfiqələrimdən də birinin adı Hilal idi. Qız Hilal, oğlan Hilal. Onların arasında elə bir gizli bir əlaqə var idi. Biz hər dəfə rəfiqəm Hilalla məktəbdən çıxanda, oğlan Hilalın tim başında dayanıb gözlədiyini görürdüm. O bizi qara-baqara izləyirdi. Biz ayrılan kimi onlar bir-birinə yaxınlaşırdılar. Hilal boylu, puxunlu, yaraşıqlı olan idi. Ata-anasının bir dənəsi idi. Nə oxuyurdu, nə də işləyirdi. Rəfiqəm Hilal 10-cu sinifdə bərk xəstələndi. Dərslərə xəstə-xəstə gəlirdi. Bir gün dərsdən çıxıb evə gedirdik. Sənədlərimi üstə hazırlayırdım. Kitabxanadan gəlirdim. Birdən hiss etdim ki, kimsə yeyin-yeyin addımlayıb mənə çatmağa can atır. Əvvəl fikir vermədim. Lakin birazdan onun nəfəsi elə bil mənə toxundu. Nədir də danışıram ki? Xox, qorxdum. Qorxdum, sən də.
qalsın. Leyla, öldün ne hazırlığı görsün. Bizimkiler size geldi. Niye? Parmağıma nişan üzüldü. Ne yapsın? Oğlan evinde toydu, kız evinin haberi yok. Bir kelime. Söz bilmiyorum ya. Ahtap Tayvutap! Ve Silah ne oldu? Yazık kızın, hiç defne de gelmedin. Şu kuş namustu. O öyle böyle lazım. Öyle böyle de düz yolunla git bildin. Sana dedim akarım, ne etse de kasa bilmeyeceksin ha. Bu ne sözdü? Öyle bir yanında bir günah iş tutmuşam. Belki günah mı diyesen? Yaşı. Arkasında da yazmışsın. Lafına dönüyorum. Leyla razı olmaz ona. Bir şekilde ye. Atı var, anı var, babu var, nanı var. Etki geleceği de sana oğlanlar istedi ya. Onlara da göstereceğim. Böyle bir şekil mi? Alçak! Boyuştu, boyuştu. Kalsın. Ondan sonra eve nice kaçtığımı bilmedim. Aradan bir neşe gün geçmişti. Lakin oğlan yılanın kopu başımdan çıkmırdı. Yamanca korkurdum ondan. Küçüğe çıkanda gözlerim dört olurdu. Ele bilirdim ki, tinden çıkıp gafirden başıma ağır zerbe indirecek. Hoşbahtlıktan rastıma çıkmırdı. Sonralar bildim ki, cinayet işleyip, hepsi alıblar onu. Darıxma bana, darıxma. Anacan, beni darıxdıran odur ki, Rəfiqəm Hilala verdiğim şekil ondadır. İnanmıram ki. Merdim azar olmasa, bak çeperini. Yok anacan, yok. Doğrul beni sevir ve bana inanır. Ben buna eminim. Dur kızım, dur. Dur ayağa, her şey geçip gider. Dur bala. Darıxma. Darıxma kızım, darıxma. Yoldaşın değil, ehvalatı yüzün ona danır, her şey de geçip gider. Bura gel. Otur.
O seni tanıyır. Ülkede. Sen hiç onu görmemsin. Görsem de yadımda kalmayayım. Sen hiç ondan danışmamışsın. Bilmiyorum. Belki haçansa danışmasın. Belki soruşup ki saat neşedi. Kızlara bu cür sataşana razdı. Sence bu danışmak demekti? Diketledi. Doy bu gece yatsın ayılsın. Sabahından görüşeceğim. Sabahından söhbet edeceğim. Çok çifli adam çok bak sözün düzün diyor. Korka korka. Ne için korktuğumu özüm de bilmeden onun gözlerine baktım. Orada öyle bir cüt sarı yılan gördüm. Bu sarı yılanlar onun gözlerinden gözlerime geçti, gözlerimi çaldı. O gözler ki könlümü sidip beni yaşadırdı. İndi öyle bil yılan yuvasına dönmüştü. Sehre kadar yatmadım. O tavana baktım. Ben tesevvür ettiğim görüşe. Sabahımda yılalı, tohurlu özümü gördüm. Gördüm ki yılal benden intikam almak için benimle çoktan gezdiğini söylüyor. Yaman hileger kızdı deyir. Tohurlu bizi üzleştirir. Benden soruşur düzdür mü? Kışkırırım yalandı. Yılal gülür. Arvatların hamısı beledi. Kale dişlerini boynlarına hiç vakit götürmürler deyir. Doğrulun çok yakışık hasiyeti vardı.
O heç kəs özünə necə salmazdı. Höcət eləməzdi. Təbiət elə bil bütün insani keyfiyyətlərin hamısını ona bağışlamışdı. Məhəbbəti kimi ürəyi də böyük idi, təmiz idi. Doğrul qısqanc da deyildi. Kiminlə danışırdım, kiminlə gülürdüm, əhəmiyyət vermirdi. Çox vaxt kitabxanada yubanardım. Evə lap gec qayıdardım. İş yoldaşlarından biri məni ötürməli olardı. Doğrul hər dəfə bundan xəbər tutar, amma mənə bir söz deməzdi. Evləndikdən sonra da Doğrul dəyişmədi. Necə var idi, elə o cür də qaldı. Üstəlik bir qədər də mehribanlaşdı. Elə xoşbaxt idim ki, senin şeklindi. Belki. Ve silahında ne gezi? Üstünden değildin ki tanımırsın. Ben onu. Senin haddindi. Belki ben yazmışım. Şimdi tanıdın. Hilal adlı refikam vardı. Şekli ona bağışlamıştım. Anan bilir, ona söylemişim. Harada dur Efigen? Mehtabı kurtarandan bir neçe ay sonra öldü. Nece yani öldü? Şiş bu gibi bir. Nefes. Cemaat kırkır ömür sürür. Bir de pesesi çıkmış. Bunlar koymur ki yıl tamam olsun. Sen ne var? Ben çiğnediğim sakkızı çürütmesem el çekmerim. De görüm Refigen'e verdiğin şekil Hilal'da ne gezir? Bilmiyorum. Seni almak istiyormuş, bunu da bilmirsen. Yok, bilirdim. Refigen sana demeyeyim ki, seni filan kes değil. O alçağın özü her defa kabağımı kesip hede korku gelirdi. Bir neçe göz verip bir... Göz verdi, ışık vermedi bana. Derdimi hiç kese söyleyebilmirdim, hatta evde anlamadı. Ahı Hilal, ahı o! Bes bu şekil, bes üstünün öz dersi haddinle yazdığın bu şekile ne diyeceğim? Ben onu Refigem Hilal'a bağışlamıştım. Nece? Onun da adı Hilal'ıydı. Ben sonra da yaman gazeblendim. Lakin...
bəs bütün bunları mənə əvvəldən niyə demədin, Leyla? Hə? Mən elə bilirdim ki, sən məni həqiqətən sevirsən. Və belə xırdalıqlara əhəmiyyət verməzsən. Onun gözlərindəki sarı ilanlar etdi. Deyəsən, onu inandırmışdım. Deyəsən, hilalın səptiyi şübhə toxumlarını hələ göyərməmişdən qabaq onun qəlbindən qoparıb atmağa nail olmuşdum. Doğrulun gözlərində sarı ilanları görməyəndə sevindim. Sən demə, bu ilanlar onun yeni ehtimal, güman köllərində sürünürmüş. Qayıdıb məni bir də çalacaqmış. Sabahınız əz işdən çıx. Niyə? Sözümün qabağına söz demə. Peki niye oturursun? Hanım evde değil. Biz okuduğum 15 yıl havaya gitsin. Havaya niye gittin? Helalik senin kazancıya ihtiyaç yoktu. Hanım da koca alıp evin o kadar işi gücü var ki. Pazar, dükkan, sil, süpür, biş, düş. Ben işlemeyi istiyorum.
Dedim ki işləməyəcəksən. Ne istəyirsən bu gəlindən? İstə aşımıza niyə soyuq su qarışdırırsan? Yediyimizi, içdiyimizi niyə zədir mara döndərirsən? Mən ona pis bir söz demirəm ki. Hiç yaxşı söz dilinə gəlir ki? Elə bilirsən nə qələt qırdığını eşitmirəm? Neçə gecədir qulağım sizdə? Ay ana! Valla başımı götürüb gedərəm bu xarabadan. Bəsdi! Üzünə, səbir ol. Hər şey keçib gedəcək. Qarışarsın, hər şey yaddan çıxar. Sakit ol, sakit ol. Elə ki, o başlayıb. Elə bizim yuxumuzu çox qarışdıracaq. Bəs özü hanı? Hanı? Kefin dalamağında. Oturub televizorun qabağında konsertə baxır. Və gəlin gələndən ilk dəfə idi ki, doğrulu mənim aramda gözə görünməz bir sən yaranmışdı. Doğrulu bundan artıq üzümə qabartmaq, bunu bu qəfil qısqancılıq alovunda bir daha yandırmaq istəmədim. Axı canımdan artıq sevdiyim bir adamın bu yersiz, lakin üzüntülü əzablarına necə dözə bilərdim? Axı mən Doğrulu öz sevincim və saadətim üçün qorumalıyım. Çox düşünüb daşınandan sonra işdən çıxmaq qərarına gəldim.
ailəmi dağıtmaq istəmirəm. Mən doğrulu dəli divanə görə bilmərəm. Qızım, bir tərəfə baxanda biraz haqlısan da. Nenək, qoy hələlik onun sözü üstün olsun. Evini, məhəbbətini itirmək istəməməyin bir ana kimi məni də sevindirir. Get qızım, xoşbaxt ol. Onu da bil ki, biz həmişə səni gözləyəcəyik. Əminəm ki, geç tez, Toğrul da öz səhvini başa düşür. Səni mənim yanıma gətirəcək. Eh, qızım, indiki həyat belə qəhrəmanları tez ağıllandırır. Xoşbaxt ol, bala. Xoşbaxt ol, ağlama. Gözüm yaşasın. Bax belə. Çox sağ olun. Nətək çıxdın işdən? Dünənki sözün ara, bugünkü işin ara. Nə bilirsən ki, mən hər şeyi unutmuşam. Nə bilirsən ki, sənin bu ali cənabının mənasını başa düşünürəm. Susursan, ha? Toğrul, axı sən dedin, mən də sözümü çevirmədim. Dil tökmə! Ancaq dil tök. Elə niyə çıxdın işdən? Sənə görə. Buradan. Yəni, mənim sözüm sənin üçün belə qanındır. Yəni, sən məni belə çox sevirsən. Əgər sevməsəydim, bütün bunlara dözməzdim. Əgər sevməsəydim... Neyini yərdin? Daha sənin yağlı dillər və inanan zöv... Məhəbbət də... Sevgi də... Yalanmış bu dünyada. Yalanmış. Sen niye? Pazara səhər-səhər neçədə gedəcəksin? Həmişə getdiyim vaxt. Həmişə neçədə gedirdin? Saat 8-də. Yox, elə tez getmə. O vədə cəmatın küçəyə çıxan vaxt. Saat 10'da. İni de işlemirsen ki pazara seher tezden gelesen. Ne diyorum ki?
özü de bilirsen hansına? Evimizin yanındaki pazara. Bu pazara? Axı bu pazarda göğertiden başka hiç ne olur? Ne olsa besimizdi. Gel yat. Geç bir milisenir çağır da. Ne olur ki? Tay bundan artık ne olacak? Ayrı bir söz de deyim. Bana açığa danış görüm ne demek istiyorsun? Bu haraba dustakhanadır. Sümeyye ki, atası benim günümü kara eyledi. Balası da bu yazığı gözünü çıkmıyor. Özünden büyüğü de saymırsın. Ne günahı var bu yazığın? Bir günahı varsa de koy ben de bileyim. Niyete yüreğinde çekirsin? Üreğde çekmek mi? Yani bunun ahırı bir biyabırçılığa kurtarmayacak. Koy ele indiden kurtarsın. Ne o hesap çeksin ne de sen körün körün yap. Diyen sözüm sana tesir elemir. Cevap ver. Bir söz de. Aya, bize buradan yığışın gelin diyor. Eynek, icazı ver bu gece kalak. Ben seher özümüz ev aktararam. Atası da böyleydi. Sözünün kabağına söz diyende, ele hokka çıkar. İndi gidip ev aktaracak, tapacak, göçecek. Ay gelin, eve gelse gör onu yola getirebilersen mi? Deyin anaman deyir ki ben her sözümün başına ip salmasın. Koca arvadım. Bilmişəm ki, anaların sayı qədər yerdə Allah var. Elə bilmişəm ki, ana səhv edər, lakin onun, o müqəddəs varlığın günahını üzünə vurmaq olmaz. Elə bilmişəm, ilahi bir qüdrət olan ana, bəzən düz danışmasa da, heç bir bəndənin öz anasının yalanını çıxarmağa haqqı yoxdur. Ana, müqəddəs məxluq özür istərmi? Ana övladına yalvararmı? Əsla yox.
Ne alıyorsun? Senden de öğren, cevap versene. Olma ya. Ben gelirim. Ara. Evimize. Kaydacaksın ha? Yok. Aferin. Gidip gayranlardan zehlem gelir. Şeyleri yığıştırın. Özüm yığıştırarım. Satongil'e ne diyeceğiz? Bilmirem. Bes kim bilir? Bilmirem. Ama ben bilirim. Ben Atongil'e diyerim. Gitmey. Ayrılmak sözü ki dilime gelip... gideceğim, ayrılacağım. Ne kadar leke yaksalar da dillenmeyeceğim. Tek bir ana dinçliğine mani olmayayım. Tek bir ana bala ayrılığına bahis olmayayım. Tek benle gelen kıskançlığı odur, bu evi, bu aileni yandırmasın. Bana senin hiçbir şeyin lazım değil. Bu evden de hiç ne yaparmıram? Elimdeki paltarı da atam gire çatan kimi göndereceğim. Yok, koyma. Koyma Ramay kızım. Beni öldür sonra git. Beni öldürmemiş hara gidersin? Anlayacağım, fahiş edirim. İcaza bir daha söze bilmem. Onda ben de seninle giderim. Koy Toğrul bu evde baykuş kimi tek kalsın. Güçle kızım. Ama ben senin anam sözünden çıkmazdım. Ay kızım. Adamın biri deli olan da biri adım olan. İşitmem sen deli deliye koşulan da göğden değenek kadar deyipler. Beri gel kızım, beri gel sana söz gibi. Beri gel. Allah bu kişilerin kökünü kesmesin yazıktılar. Sakin ol kızım, sakin ol. Kalktım, gitmek istedim. Bedenimde bir çırpıntı hissettim. Bu çırpıntı beni sarsıttı. Oturdum. Bir de kalkabilmedim. Sanki bu çırpıntı kök atmış, yerden yapışmıştı. Beni bu evden ayrılmaya koymurdu. Sanki bu çırpıntı neçe ay bundan sonra dünyaya gelesi, körpenin sesi evladın harayıydı. Beni çağırırdı, beni sesleyirdi. Beni atı yüzüne hesret koyma deyirdi. Oğlumuz olmuştu. Bir yaşına çatmıştı. Bu müddet ərzində yalnız iki dəfə eşiyə çıxmışdım. Bir xəstəxanaya gedəndə, bir də oradan gələndə. Ondan sonra yenə də gördüyüm dörd divar olmuşdu. Odur ki evimizdə söz sof da yox. Eldarımın ayağı çox gec yer tutdu. Yaman cansızdı. Tez-tez xəstələnirdi. Elə hey ağlayırdı. Nə atasının hər gün alıb gətirdiyi oyuncaqlar onu ovudurdu. Nə də nənəsinin oxuduğu həzin laylalar. Qucağımızdan yerə düşmək istəmirdi. Balaca əllərini həmişə pəncərəyə tərəf uzadırdı. Oya, oya, hoppa deyirdi. Hoppa gitsen, hoppa gitme istiyorsan, hoppa!
gedərik. Gedərik. Hə? Hop. Görüm. Ayya. Yo, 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 ona da emin, yan görüm. Hoppa. Ha? Belə. Hoppa. Ha? Tanış görüm. Tanış. Ha, alo. Alo. Ha, salam. Eldar balamız bizim hoppaya gedməkdir, ha. Maşını gətir. Ha. Tez. Ha, yaxşı, sağ ol. Gözləyirik. Sağ ol. Ha. Hoppa. Ha, bəs də. Gedir hoppaya. Dört divarla hüdudlanan dünyamızı Eldar genişletmişti. Mən də sevinirdim ki, Toğrulu uşaq sındırır, iradəsinə döndərir. Sevinirdim ki, mənə görə anasının da üzünə ağ olan, ona bəd cavablar qaytaran, mənə görə onun da ana böyüklüyünü saymayan, ana əzəmətini uca tutmayan bir adamı övlad məhəbbəti, övlad arzusunu yerinə yetirmək borcu əyir. Öz köbud, sərt zirvəsindən indirir. Necə oynayır? Allah sənə insaf versin atol. Gör necə bunlar evdə dustaq eləmiş. Çancan, bunu nə nəsi qurban? Adam bitirmişsən? Başa düşmədim. Deyirəm, adam bitirmişsən? Nəyə gülürsən? Sən nə söz soruşmur, ha? Gülməli danışırsan, ha?
Abala, o sənə neyini ev ki, davadalaşı satın alırsa? Ama sən də... Gidib qaşınmayan yerdən qan çıxaracaq. Yaşı bəsdi, yığışın gidək. Bura zəng vuran olur? Zəng vuran? Hə. Zəng vuran. Yox, bala, heç səni də soruşmurlar. Bir-birinizin paxırını açın. Dayanın. Sizin bu yalanınızın da başını tutaram. Ay, bala, insafla danış. Bəs o nə idi? O elə belə gəlmişdi sahilə. Görmədim, maşını necə qıcıldadıb keçdi. O deməkdir ki, mən səndən də yaxşı oğlanım. O deməkdir ki, dəyirman öz bildiyini eləyəcək, amma çaxacaq hava yerə baş ağrıdır. Valla bunun axırı yaxşı olmaz, bala. Yəni, bundan oyanası da var. Gəl, bala, gəl. Hər başından bir sarıyla. Sarı yılan. Mənə elə gəlirdi ki, bu sarı yılanları bu vaxta qədər yalnız mən görürdüm. Sən demə. Həkim nədədir? Çağıra bilmədik. Niyə? Telefon çox uzaqdaydı. İşləmir, xarab olur. Elə şey olmaz. Gəl, bax, görəcə işləyir. Çox sonralar bildim ki, telefon xəttinin harasındası bir əməl düzəldibmiş. O gələndə əl vurub telefonu işlədirmiş, gedəndə əlaqəni kəsirmiş. Thank you.
Salam Cavahir xala. Necəsiz? Sağ olun, çox sağ olun. Cavahir xala. Leyla sizə gəlməyib. Yox. Heç, heç elə belə. Sağ olun. Başına çıxmış. Eşitmirsən? Yaxşı söz deyirsən ki, eşidək. Sən nənəmi eşitmirsən? Eşidirəm, niyə eşitmirəm? Bəs niyə cavab vermirsən? Nə cavab verim? Dilim də var cavab verməyə. Ha, bax. Tanrıya bax, bizi burada biyabır eləmə. O nə pis iş tutub sənin yanında bir video deyilsin? Həmin işini o görür də. Balasını doktora gətirib də. Sən gətirmədir, o gətirir. Ana, sən bizim işimizə qarışma. Ha. Eşitmirsən? Yox, eşitmirəm. Nə? Hə! İndi anam gildəyəm. Qaynanam da xəstəxanadan bura gəlib. Öz evinə getməyib. Elə deyib, gəlinim, nəvəm harda, mən də orada. Toğrul hərdən yanımıza gəlir. Üzünə pis baxmırlar. Anam onu əvvəlkindən də çox istəyir. Yenə məni danlayır. Deyir ki, Toğrul səni çox istədiyindən belə eləyir. Evinə qayıt. Kişidir, özünü sındırıb sənə bir söz demir. Deyir ki, arvad qabağında sınan kişidən nə kişi? Deyir, tutduğuna peşmandır. Üzü gəlmir sənə bir söz desin. Bir gün qaynanam dözmədi. Dedi, Eldarı atasız eləmə. Qayıdaq evimizə. Eldar da evimizi istəyir. Ürəyim yanıb-yanıb, sönüb. Yerində yumruq boyda külü qalır. Əgər ani bir yerdən bu kül soğurulsaydı, bəlkə də altında zərrə boyda bir közərti tapılardı. Bu közərti vaxtı ilə alovu göyə qalxan bir ocağın son işıltısıydı. O ya büsbütün sönə bilər, ya da... Mən
Mən səni sədaqətimlə aldım, həsrətimlə, müsibətimlə könlünü alsaydım. Bu zülmətimlə sənə bir günəşli cahan verərdim. Könlünü alsaydım. Zülmətinlə sənə bir günəşli cahan verərdi. O çağlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Seninle ey gül, bir de ayrılıktan ayrı düşmeli. Ah bu son hicranın, üsalı müşkül dağdağa rast gele. Biz görüşmeli, ah bu son hicranın, üsalı müşkül dağdağa rast gele. O çağlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Uçaqlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Yəqin quşlar da çəkilib yuvalarına. Amın evində işıq yanır. Görəsən, bu hansı bəxtəvərin pəncərəsidir? Vaxt vardı, mən də bəxtəvərdim. Özüm öz əlimlə qaraltdım çırağımı. İşıqlı pəncərələr necə də yan-yana düzülüb. Təkcə mənim pəncərəm də işıqsız. Təkcə mənim evim də kimsəsiz. Təkcə mənim ürəyim də üşüyən.